Bakı və Abşeronda 250 manata saxta vaksin sənədi satan həkimlərə qarşı cinayət işi açılıb. Bu barədə Baş Prokurorluğu mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, paytaxt ərazisində qanunsuz olaraq pul müqabilində vətəndaşlara COVID-19 əleyhinə peyvənd vurulmadan vaksin sertifikatı və müvafiq qurumlara təqdim etmək üçün saxta arayışlar verilməsi barədə daxil olan məlumat araşdırılıb. Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin vəzifə səlahiyyətlərindən sui-istifadə və vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb. Aparılan istintaq əməliyyat tədbirləri ilə Bakı şəhəri 20 saylı şəhər poliklinikasının, Abşeron rayon mərkəzi xəstəxanası Mehdiabad Ailə Sağlamlıq Mərkəzinin və Mərkəzi Dəmir Yol Xəstəxanasının tibb işçiləri barədə cinayət işi açılıb. Sözü gedən həkimlərin tamah niyyəti ilə Bakı şəhəri ərazisində 100 nəfərdən artıq şəxsin hər birindən 200-250 manat məbləğdə pul alınması müqabilində COVID-19 əleyhinə peyvənd vurulmadan vaksin sertifikatının verilməsini, qeydiyyata alınmasını, vətəndaşlar barədə e-təbib portalında mövcud olan məlumatların dəyişdirilməsini təşkil etmələrinə əsaslı şübhələr müəyyən edilib. Hazırda cinayət işi üzrə əhəmiyyət kəsb edən halların, cinayətlərin törədilməsində hər hansı formada iştirak edən digər şəxslərin müəyyənləşdirilməsi və məsuliyyətə cəlb edilməsi istiqamətində əməliyyat istintaq tədbirlərinin həyata keçirilməsi davam etdirilir.